ABŞ Prezidenti Joe Biden'in administrasiyası azadlığa dəstək aktına 907-ci düzəlişin dayandırılmasını uzadıb. Qeyd edək ki, 1992-ci ilin oktyabrında Amerika Birləşmiş Ştatları Kongresi keçmiş Sovet Respublikalarına dövlət yardımının göstərilməsini tənzimləyən azadlığa dəstək aktını qəbul edib. Bu qanuna edilən 907-ci düzəliş Azərbaycanın rəsmi qurumlarına Amerika hökuməti tərəfindən birbaşa yardımın göstərilməsinə qadağa qoyur. Düzəlişin qüvvədə olması 2002-ci ildən ABŞ prezidenti tərəfindən dayandırılır. 907-ci düzəlişin işi həmçinin 2009-cu ildə də dayandırılıb.